Good afternoon, dear students. Good afternoon, teacher. How are you today? I am fine. Okay, today our lesson is present simple. Bugün bizim dersimiz indiki sade zamandı. Uşaklar, indiki sade zaman ne demek? Birinci adını yazın. İndiki sade zaman. İndiki sade zaman deyəndə nə başa düşürük uşaqlar? Azərbaycan dilində də üç zamanımız var. Düzdü, indiki, keçmiş, bir də gələcək zaman. Azərbaycan dilində indiki zamana aid bir dənə nümunə deyə bilərsiniz? Buyur. Mən yazıram. Mən yazıram. Mən gedirəm. Mən gedirəm. Buyur. Mən yeyirəm. Mən yeyirəm. Okey, buyur. Mən oxuyuram. Mən oxuyuram. Okey. Yaxşı uşaqlar. Bunların hansını indi eləyirik, hansını həmişə eləyirik? İndiki zamanı indi eləyirik. Bəs Azərbaycan dilində indiki zamanda hal-hazırda olunan hərəkətlərlə adət halını almış hərəkətlər ayrılır. İkisinə də indiki zaman deyirik. Amma ingilis dilində bu belə deyil. Present simple zamanı adət halını almış hərəkətlərdir. Yəni, əgər bir şeyi mən hər gün edirəmsə, tez-tez edirəmsə, gec-gec edirəmsə, bəzən edirəmsə, nadir hallarda edirəmsə, hətta heç vaxt etmirəmsə, bu mənim adətimi bildirir. Düzdür. Bu da present simple, yəni indiki sadə zaman və ya ikinci adı ilə indiki qeyri-müəyyən zaman. Yəni hərəkət indilərdə baş verir. Bu dəqiqə hal-hazırda olmur. Məsələn, mən hal-hazırda danışıram. Amma bu indiki sadə zaman deyil. Amma desəm ki, mən hər gün məktəbə gedirəm, mən tez-tez nə bilim, üzgüçülüyə gedirəm, mən bəzən kinoteatra gedirəm, bu artıq mənim adətimi bildirir. Mən heç vaxt, nə bilim, kinoteatra getmirəm və s. kimi cümlələr bu hamısı adətlərə bağlıdır. Oldu mu uşaqlar? Yəni, present simple tense formda, yəni indiki sadə zamanda biz hansı hərəkətləri götürəcəyik? Adət halını almış hərəkətlərə. Bir də təkrar eləyək. Adət halını. Okey. Yaxşı. İndi gəlin keçəyik bunun qayda qismini necə tətbiq edəcəyik. Present simple zamanında, yəni indiki sadə zamanda uşaqlar birinci şəxslərimizi yazaq. Ay. Ay hansı şəxsi? Tübdü. Ay, ay, ay. Mən. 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 Bəli. You. Siz. Siz və sən. We. Onlar. Onlar. Biz. Siz. Biz. They. Onlar. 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 Bəli. Uşaqlar, I, mən, you, sən və siz, we, biz, they, onlar. Şəxsindən sonra, bu şəxslərdən sonra nə gəlir? Us. Verb gəlir, yəni feil gəlir. Bu feillə biz nə maqmət, məsdərini saxlayırıq. Yəni, hətta gəlir belə yazaq. Tu yazaq və üstünə xəc çəkək, bəli. Yəni, tu-suz feil, sadə feil gəlir. Heç bir şəkildə artırmıq. Aydındır mı? Məsələn, bir dənə nümunə yazaq. Mən gedirəm, necə deyərik? I go. I go. Gördünüz, aydan sonra nə gəldi? Bir dənə feil gəldi. Məsələn, mən işləyirəm. I work. Və ya I deməyək, you work deyək. Mən məsələn işləyirsiniz. Bəli. Mən məsələn, mən oxuyuram. Sonra, deyək ki, biz nə edirik? Biz oxuyuruq, kitab oxuyuruq. We, kitab oxumaq, read. We, read. Oxumaq deməli, burada feil. Bəli, burada da feildir, bəli. Bir dənə zəyə aid yazaq. Onlar qaçırlar. Necə deyək? They run. Zeyran, onlar qaçırlar. Uşaqlar, gəlin bir də deyək, necə oldu? I, mən şəxsindən. You, sən, siz şəxsindən. We, biz şəxsindən və zey, onlar şəxsindən. Sonra feil gəlir, feildən tu hissəciyini atdıq, yəni maqmədini atdıq. Qaldı sadə, şəkilçisiz feil. Məsələn, nümunələrdə necə dedik? I go. Mən gedirəm. Yəni, mən hər şey gedirəm mənasındadır. You were. Sən işləyirsən və ya siz işləyirsiniz. We read. Biz oxuyuruq.
Zeyran, onlar kaçırılır. Vesaire. Aydın mı uşaqlar? Bəli. Okey. Yaxşı. Gəlin indi baxaq görək bu şəxslərdən başqa hansı şəxslərimiz var? Axı bizim üç dənə şəxsimiz qaldı. O kişi. Dişi. O qadın. Bəli. Cansız. Hi. Şi. İt. Hi. O kişi. Şi. O qadın. İt. Cansız. Cansız deyəndə nəyi nəzərdə tutur? Çox heyvanlar. Bitkilər, heyvanlar və əşyaları nəzərdə tuturuq. Yəni, cansız deyəndə ancaq əşya nəzərdə tutmuruq. Bitkini də, heyvanı da, əşyanı da, üçünü də nəzərdə tuturuq. Yaxşı? Deməli, biz dedik ki, I, you, we, Z şəxslərindən sonra feil, turlu atıq, sadə feil, şəkilçisiz feil gəlir nümunələrdə olduğu kimi. Yaxşı, he, she, it, yəni o kişi, o qadın, bir də turlu bitki, heyvan, əşya. Bu üçündən sonra necə olur? Yenə də eyni formada tunu atdıq, tunu atdıq və nə gəldi? Verb plus is ya da in is şəkilçimiz. Uşaqlar, burada fərqi nə oldu? Eyni buradakı kimi getdi, amma bir dənə fiilin sonuna ya is ya da is artıracaq. Hansı sonlardan sonra is artıracaq, mən deyəcəm birazdan. Fiilin sonunda nə artırdı? Is və ya is. Yaxşı, gəl buradakı kimi bir dənə nümunə yazaq. Məsələn, deyək ki, mən gedirəm ay qordu. Bəs o kişi gedir. Necə deyəcək? He. Getmək nə idi? Getmək go. Go. Bəs bir dənə S artırdı. S. He goes. He goes. Bəli, he goes. Gördünüz necə oldu? Bəli. İndi gəlin she ay deyək. Burada dedik ki, sən işləyirsən və ya siz işləyirsiniz. Burada da deyək, o qız işləyir. She. She. Goes. İşləmək nə idi? İşləmək work. Works. She works. She works. Axı dediyim bir dənə filə S və ya S artırır. She works. Bəli. Və ya deyək ki, o məsələn heyvan mənasında deyirəm. O it. It qaçır. Necə deyəcəm? Qaçmaq nə idi? Na. Bəli. It də nə idi? It. Dog. Bəli. Hətta dogu yerinə hələli şəxsinə verirəm. İt. Sözlə də deyirəm. İt. Rare. Runs. Bəli. İt runs. O it, o heyvan qaçır mənasında. Uşaqlar, deməli, bir daha təkrar eləyək. I, mən. Mən. You, sən, siz. We, biz. Z, onlar. Şəxsindən sonra nə gəldi? V. Verb, yəni fiil gəldi. Fiildən tu hissəciyini atdıq və sadə fiil gəldi. Yaxşı, keçək. He, o kişi. She, o qadın. İnsansız, heyvan əşya. Heyvan, bitki əşya. Bunlardan sonra nə gəldi? V. Yenə də verb gəldi. Tunu atdıq, məsələ atdıq. S və ya S şəkilçisi əlavə elədi. Nümunələrdə də gördüyünüz kimi. Aydındır uşaqlar? Bəli. Bir gəlin bunların sual və imkan formasına keçəyik. Uşaqlar, hələ ki mən bu tərəfi silirəm, sualda sizin üçün daha rahat olsun, sonra əksinə yazacaq. Biz dedik ki, I, B, U, Z ilə sadəcə fiil gəlir. Düzdür, bəs yaxşı. Sualda burada neyir uşaqlar? Sualda. Sualda şəxsin önünə, bu şəxslər, bu dörd dənə şəxsin önünə sadəcə do artırmaqla, do artırmaqla sualınızı düzəldirik. Məsələn, deyirəm ki, do you? Hər birinə do I go. Mən gedirəm. Do you, do you work? Bəli. Do you work? Sən işləyirsən və ya siz işləyirsiniz. Do we read? Biz oxuyuruq. Sonra do Zeyran. Onlar qaçırlar.
Tamam. Hə, uşaqlar, nə dedik? Du Zeyran. Onlar qaçırlar. Yəni, qarşısında bir dənə nə yatırdı? Du. Du-nu artıraraq. Sual. Sual yaratdı. Bəli, ümumi sual yaratdı. Düzdür, uşaqlar? Bəli. Gəlin, indi bir dənə də inkar formasını yaradaq. Görək, necə olur, nədən olur. Yazaram. İnkara. Negatif sentez. İnkara da negatif sentez deyir uşaqlar. İnkarda isə fiilin önünə, fiilimiz hansıydı? Və. Fiillərin önünə bir dənə don't, do not artırmaqla düzəlir. Yəni, don't. Ya bütöv formada do not ya və ya qısa forması don't artırmaqla düzəlir. Gəlin eyni nümunələrimizi bir dənə də inkarda verir. Məsələn, dedik ki, mən gedirəm. I don't. İndi bunu inkarda deyir. Mən getmirəm. I don't. Go, bəli. I don't go. Mən getirirəm. Yaxşı, burada dedik ki, do you work? Sən işləyirsən, siz işləyirsiniz. Deyək ki, mən siz işləmirsiniz. Yəni. You don't. Bəli. Work. You don't work. Don't work. Bəli. İndi deyək ki, biz oxumuruq. Necə deyək? Biz kitab oxumuruq. We don't read. We don't read. İndi deyək ki, onlar qaçmırlar. Necə deyək? They don't run. Bəli, they don't run. They don't run. Onlar qaçmırlar. Uşaqlar, aydın olurlar hansı? Okey. İndi gəlin keçək üçüncü şəxsin təkinə. Yəni, bayaq dedi ya, gidə, şidə, itdə necə olur, ona baxalım. Yaxşı, gəlin bir dənə lövhə də silim mən. Okey, uşaqlar. Gəlin indi dişi, it formasının sualı inkarına baxalım. Məsələn, biz dedik ki, nümunələrinizə baxaq. He works. O kişi işləyir. Və ya she reads. O qız oxuyur. Bəli. It runs. O qaçır. O it qaçır, o pişik qaçır və s. Sualda necə edirik uşaqlar? Və ya I, we, you, they şəxslərində sualda nə artırdıq qabağına? Do. Do artırdıq şəxsin önünə. Du artırdıq, düzdür mü? Bəli. Burada nə artırırıq? Şəxsin önünə. Du es. Das artırırıq. Du es deyirik, das deyirik. Das artırırıq. Yəni, das artırırıq və bir də onu deyim ki, şəxlar. Fiildəki es və es şəkilçisini də silir. Bəli. Çünki elə bir ki, buradakı eslər, buradakı eslər gəldi bura. Daha sualına keçir. Sadə formada onu istifadə etməyə ehtiyac qalmır. Buyurun. Mən sadə formada indi cümlənin dazın arxasına qoyacaq. Bəli, yox, yox. Şəxsin önündə, şəxsin önündə. Məsələn, he works dedi. İndi sual verir ki, o kişi işləyir. He works da. Yox, bayaq daz, do-la olanda necə əvvəl dedi? He does. Burada da eyni formada do-la olduğu kimi dazı əvvələ keçirdi. Does he work? O kişi işləyir. Uşaqlar, nə dedik? Es, es şəkilçisi düşünür, bəli, daza gəldi. Does he work? O kişi işləyir. İndi eyni formada qadın cinsinə sual verir. O qadın oxuyur. Necə deyərik? Does she read? Yenə də esini nə deyik? Sildi. Sildi. İndi bir dənə cansız ayıq quraq. O qaçır. Does it run? Does it run? O qaçır. Bəli. Uşaqlar, niyə görə? Baxın, bir daha deyirəm. He, she, it şəxslərində. O qadın, o kişi, o cansız şəxslərində. Sualda şəxsin önünə, şəxslərimizin önünə nəyə artırdıq? Do es. Dazı artırdıq. Do es demir ya, dazı artırdıq. Və özündən sonra cümlə ardıcılığı necə var idi? Elə gedir. Bir də
işlemir. Necə deyəcəyik? Ki Daz Dazın Words Words ama yenə də deyilirik Silirik. Niyə görə silirik? Çünki daz Dazın özündə var. Bəli, özündə var. Ay, sağ ol. Özündə var. Ona görə sildi yardım biz yenə də. He doesn't work. O kişi işləmir. Gəl bir də bir şiyə aid yazaq. O dağır, o vurur. Necə deyəcək? She doesn't read. S-də sisi. She doesn't read. O dağır, o vurur. Bir də də üçüncü şəxsə aid yazaq. Doesn't run. Yenə S-i sildi. It doesn't run. O cansız, o heyvan qaçmaz. Okey? Bəli. Oldu mu uşaqlar? İndiki sadə zamanımız nədir? Adət halına almış hərəkətləri göstərirdik. Hansı şəxslərdə nə qoyurduq? He, she və özündən sonra S ya da E şəkilisi qoyurduq. Amma Ayda, Bidə, Yuda, Zeydə özündən sonra heç bir şey qoymuruq. Tu məhzlərini silirik. Sualda do-dan və dazdan istifadə edirik. İnkarda isə do not, don't, does not, does-dan istifadə edirik. Oldu mu uşaqlar? Evet. Okey. Gələn dəfə isə indiki sadə zamanın hansı zaman zərfləri ilə işləmələrini sizə izah edəcəm. Okey? Okey. Goodbye. See you. See you.